mənim bir siz yadıma nə düşür? Bir yaxında kimisə kömək eləmişdi, nəsə bir yaxşı bir iş görmüşdüm. Onu da deyəsən, istədilər ki, nə bilim, başqa-başqa yönləri yönətsinlər. Mən, misal, görüntümüz var bizim. Bir görüntümüzə baxaq görə nə məsələdir. Kənan nə eləmək istəmişdi, nə eləmişdi? Elə hey sizdən danışır. Bilmirik gələn kimdir. Sevinməyinə bax sənə. Can, televizorda sizi hər dəfə görürük. Beləcədir. Bir sizə, bir də Murat qardaş olur. Çox zəhvi, Allah haqqın Murat qardaş olur. Bir də ki, bir Kamil o gəldi, iki dəfə gəldi. Kamil bu yanda yaxın. Sevinir, bəyir, Ya Allah don't fight me. Hərdən özümüzə nəsə ala bilmirik, nəsə problemimiz olur. Ayağımız əzilir, dırnağımıza nəsə batır, deyirik ki, canımız ağrıyır. Amma betərin betəri var. Hələ də danışırlar, deyirlər ki, sən orada özünü reklam eləmək istəmirsən. Mən burada reklam edəm. Mən müğənniyəm, toya gedirəm. Sözə tuturam, gözəllik salonumu. O tanınan insanların hər birinin borcudur ki... Yox, təsadüfən oldu. Çünki mənə dəfələrlə yazdı ki, bəs uşaq sizi... Çünki yüzlərlə elə bir şey gəlir, hamısına çatdırmaq mümkün deyil. Bax, heç sən istəməsən, istəsin, qoysan da yaxşı eləmsən. Qismət elə oldu ki, uşağın ad gününə düşdü. Bunu eləyən mən deyiləm, Allah bunu elədi. Yəni, bir uşağın sevinci bir dünyadır. Əlbəttə. Yəni, kim nə deyir, desin, əsas... Yox, bilirsən, bu çağırışdır. Bəs biz sosial çaxlar çəkilir televiziyada. Ayrı-ayrı insanları, tanımış insanları biz zəng eləyirik. Bir də bir şey var da, orada mənə dedi ki, bir iki nəfər də var. Onlar da elə cümlə yazdı ki, getməmə olmaz dedi. Uşaq sənə görəndə deyir ki, televizoru öpmək istəyirəm. O iki nəfər gəlmədi. Mən orada adlarını da yazmışdım. Deməndə xaş edirəm. Demərəm. Özləri bilirdi. Girib oxusunlar da. Yox, yazmışsan axı adlarını onsuz da, ictimailəşdirmişsən. Orada yazmışdım da. Yəni ki, uşaq sizi görəndə demirəm əşəyə. Sən zəni qonaqam burada sabah çıxıb gedirəm. Bilmirsən, güzəl çəkməyəcək səndən. Bilirsiniz, mən sizə bir söz deyim. Əgər hər hansı bir insan gedir hansısa, bax, bu şəkildə əziyyət çəkən, həyatın dadını çıxarda bilməyən insanın yanında oturursa, onun üzündən öpürsə və kimsə bunu çəkilsə, lap elə özü çəkilsə, bu sosial şəbəkədə yayılırsa, bu bir çağırışdır. Amma mən sənə bir söz deyim. Bax, mənim içində bir söz deyim. Yetər çeylə. Mən sənə bir söz deyim, bu hər halda yediyi yeməyi paylaşmaqdan yaxşıdır. Milyon dəfə. Milyon dəfə. Aldığı nəyəsə paylaşmaq. Kənan orada dəyənib çıxış eləməyib. Tək Kənandan söyləyib, mənim özüm də. Yəni ki, bu çox... Necə? Böyük savabmış. Əlbəttə. Əlbəttə, uşağın könlünü xoş eləmək. Burada nə var ki? Ucaqlayıb Kənanı öpməyi uşağın. Yox, bir siz ayrı... Bax, bir Kənanda görmüşəm mən. Sonra bir dəfə mən yadıma gəlir. Kənan Hüseyin Dərya haqqında çıxış eləmişdi. O da bir mənalı qarşılanmırdı cəmiyyətdə. Şahin Zəkizadə, rəhmətli Şahin Zəkizadə haqqında da çıxış eləmişdi. Ondan sonra onu da... Sonra Səbinə xanım, ginekol, hamısı mənim yadımdadır. İnstagram səhifədə hamımız oxuyurduq, hamımız baxırdıq. Yəni, bu adam yaxşı işlərini də götürürlər başqa-başqa, məsəl üçün, şəkildə bunu müzakirə edirlər. Hər əyən ağzından bir avaz gəlir. Amma mən görürəm ki, sənə halaldır. Heç vaxt heç kimi fikirlər. Viktor Hugo deyir ki, önəm vermirsən. İnsanlar sənə nifrət eləmirsə, deməli, sən yetərincə başarı əldə etməmsin. Düzdür. Bu, mən demirəm. Mən öz təcrübəmdən deyirəm, sizə görmüşəm, dəfələrlə görmüşəm, sosial şəbəkələrdə görmüşəm ki, bu insana qarşı nə qədər hücumlar var. Məndə belə təəssürat yaranım ki, bu adama nə qədər nifrət eləyirlər. Verilişə çağırmışam, amma sonra görmüşəm. Elgiz, burada gizlətməli heç nə yoxdur. Mənim media ilə problemim var. Çox qəribə bir şey. Nə problemimiz var? Yəni, suyumuz gəlmir altıdan sonra. Nə problem olmaz? Media ilə nə problem olur? Yəni, pis şəkildə siz təqdim edin. Hə, pis şəkildə. Bilirsən necədir? Ax heç vaxt qara ləşə götürmür. Götürür. O sözü kim deyib, bilmirəm. Götürürük. O sözün müəllifi kimdirsə. İnşan demədir, deyəmə sözünü. O səhv fikirdir. Ax elə gözəl qara ləkəni götürür. Belə necə lazımdır? Əsasda ax götürür. O səhv fikirdir. Dünən öz səhifəmdə baxıram ki, Instagramda elə belə baxıram ki, sən demə 52 dənə xəbər saytı mən əngəlləmişəm.
Amma normalda el olmamalıdır, istəməliyəm mənə paylaşsınlar. Yəni, mən istəmirəm mənim xəbərimin dalıca başqa bir flankəsin yeni maşını, flankəs bağını təmir etdi. Vallah bu xəbər deyil. Bu xəbər deyil. Xəbər deyil, yəni siz profesional... Reytingdir, ola bilər, amma xəbər deyil. Mənim reyting istəmir. Yəni bir qəzətdə işləyən insan, buyurun, buyurun, buyurun. Siz onu belə anlayın da, niyə onun tərsinə başa düşürsünüz? Siz belə anlayın ki, siz baxımlı insansınız. Sizin sayənizdə onu göstərir. Başa düşünün, qəbul edin. Amma onu normal, hədə, onu normal qoysa, heç kim baxmaz ona. Ona görə normal qəbul etmək lazımdır. Bizdə bir şey var da, məsəl üçün, bir... Heykəlin, heykəl taraşı var, bir musiqinin bəstəkar var. Soruşanda bu onun müəllifi, kimdir deyirlər. Bir şey var ki, onun müəllifi heç vaxt yoxdur. Deyirlər ki, Kənan, sən filan şey eləyirsən. Deyirəm, kim deyir? Deyirlər də. Müəllif yoxdur, deyirlər. Bir sənə görə öz sözü deyil, onun adına çıxardır, ona görə. Bəli.